Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmə və əhl-əbeyt əsabına üzərində olsun. Uca Allah atra bizi ailəmizi qorusun. Xüsusilə Arafa günü orucu. Arafa günü həccə getməyənlər orucla keçir. Arafa günü hansıdır? Bayramdan əvvəlki bir gün. Bu çox əhəmiyyətlidir. Baxın Zil Hicayyin İç 10 günçə 9 günün hamısını orucdan keçirmək olar. Bayram günə qədə olan 9 gün hamısını orucdan keçirmək olar və həftədəki imkanı olan Arafa günü orucunu keçirməsi. Arafa günə bayramdan əvvəlki 1 günə deyirlər. Baxın buyru Peyğəmbərimiz solsa həm İnnalah yukeffiru bisaumi Arafa. Baxın. Arafa orucun ki Allah Taala 2 ilin günahlarını silər. Keçmiş 1 il, gələcək 1. Əgər insan Böyük günahlardan çəkinsə, tövbə etsə, bütün balaca xırda günahları nədir, uca Allah Tala bağışlayar. Görün Arafa günü nədir, nə qədər əhəmiylidir. Ona görə də sarihlər ümumiyyətlə bu ilk 10 günü çox ibadətlə keçirirlər. Baxın, e, Səid ibnucubeyr, "İza daxal ayam ul-ashr", bu 10 gün girəndə iştəhəd, iştəhədən şəridən o qədər ibadətlə keçirərdi. Hətta deyərlər ki, sanki gücü yetməyənə qədər. Yəni o qədər, o qədər ibadətlə keçirirdi. Dua, zikir, yəni müstəhib namazlar qıl, çoxlu dua elə, zikir, Allahu əkbər, Allahu əkbər, la ilaha illallah, Allahu əkbər, Allahu əkbər, və lillahi hamd. Yəni belə bir günlər bəlkə də gələcək illərdə qarşımıza çıxmadı. Yəni gələcək illərdə həyatda olmadı, bu gözəl günlərdə yaşaya bilmədi. İnsan belə bir fürsəti nə deyir, əlindən qaçırmaz. Bu Zilhiccan ilk 10 günü o qədər əhəmiyyətli idi ki, o qədər əhəmiyyətli idi ki, onun içərisində Arafa günü var, onun içərisinə bayram günü var. Yəni bayram gününə qədər 9 gün hamısını orucuna keçirə bilərsiniz və ya da ki təkcə Arafa günü orucuna keçirə bilərsiniz və ya da bir neçə gün. Yəni o qədər əhəmiyyətli idi ki, baxın Alta Qurani kəmdə bu ilk 10 günə andıçı. Və üstəlik alimlər arasında gözəl bir söz var deyillər ki, Ramazanın 10 günü hansı fəzətlət yoxsa Zilhicə ilk 10 günü. Gecələr olaraq Ramazanın son 10 günü fəzətlidir. Nəyə görə? Çünki onun içərisində Qədir gecəsi var. Gündüzlər olaraqsa Zilhiccənin ilk 10 günü Ramazanın gündüzlərindən də fəzətlidir. Baxın nə qədər əhəmiyyətlidir ki bu günləri ibadətlə, dua ilə keçirmək. Həccə getməyəni Arafa günü oruç tuturlar, digər günlə orucdan keçirlər. Uca Allah tə bizləri bu gözəl günləri ibadətlə keçirməkdə müvəffəq eləsin. Amin.